Nehrə də digər saxsı qablar kimi gil torpaqdan hazırlanır. Torpağa eyni olsa da, heç də bəzi saxsı məhsullar kimi asan və qısa müddətdə başa gəlmir. Nehrənin iki hissədən ibarət olmasına səbəb isə onun daxilində üst və alt hissələrində iki torpaq parçasının yerləşdirilməsidir. Nehrə çalxandıqca həmin düyünlər qatığın parçalanmasına səbəb olur ki, nəticədə yağ əmələ gəlir. Bir gün alt üstü hazırlanır, 2-3 gün keçdikdən sonra üstündən sonra birləşdirilir. Nə bilim, yəni bir dənə ilə götürəndə, peçi ilə, yağı ilə hamısını bir yerdə götürəndə 10 gün çəkir. Yəni bir dənəsi. Orada 35 manata, 40 manata, 25 manata, baxın onun ölçüsünə görə. Baladası olur, böyük olur. Müasir dövrdə texnologiyanın inkişaf etməsinə baxmayaraq, hələ də hazırlanan saxsı qablardan, xüsusilə də nehrədən istifadə edənlərin sayı kifayət qədərdir. Süjetimizin qəhrəmanı 77 yaşlı Lənkəran rayonu Separadi kənd sakini xanım bacı Quliyeva kimi. Onun sözlərinə görə nehrə yağı bir neçə gün ərzində yığılan qatıqdan çalxanır. Nehrəyə qatıq tökülür, biraz su əlavə olunur, ağzı isə təmiz parça və yaxud da bir parça inək qarnı ilə möhkəm bağlanır. Sonra da nehrəyə qulpu yuxarı olmaqla böyrü üstə qoyularaq yırğalanır. Uşaqlıqda atam gillərlə nehrə ilə məşğul olmuşuq. Heyvanımız olub. Burada diril malım olmuyor, sağınım olmuyor. Bu 77 yaşda nə qədər burada ömür eləmişəm, elə mənim əlimdə nehrə var. Nehrə çalxamışam, nehrə yağı yemişəm. Xanbacı Quliyevanın sözlərinə görə bir müddət nehrə yağının alınmasında paltar yuyan maşınlardan və qeyri vasitələrdən istifadə olunsa da, nehrədə hazırlanan yağın keyfiyyətinə almaq mümkün olmuyor. Qeyd edək ki, hazırda bazarlarda satılan təmiz nehrə yağının 1 kiloqramını əldə etmək üçün 7-8 manatdan keçmək lazım gəlir. Bir saatdan çox çəkilən əziyyətdən sonra artıq gördüyünüz kimi nehrə yağımız hazırdır. Nehrə yağının dadını ondan istifadə edənlər bilir. Bu yağın başqa digər yağlardan fərqi onun təbii və qatqısız olmasıdır. Samid Sadıqov, Elvin Habiloğlu, Space, Lənkəran.